Salamlayırıq sizi bir daha dəyərli izləyicilər. İşgüzar səhərinin sonuncu, üçüncü saatındayıq və bir neçə mövzumuz var. Onların müzakirəsini aparacağıq. Həmişə olduğu kimi qısa olaraq anonslardan biz sizə çatdırmaq istəyərdik. Və dediyimiz kimi dünyanın diqqəti eyni zamanda Federal Ehtiyatlar Sistemi və onun verdiyi qərardan da asıldı və uçot faiz qərarı. İnflyasiya eyni zamanda ümumdaxili məhsulda artım proqnozunu açıqladı. Qərarın təsirləri nədən ibarət olacaq? Yeri gəlmişəm, bu qərardan sonra dollar bahalaşmalıydı, amma əks təsiri müşahidə elədi. Dollar dəyər itirdi. Səbəb nədir? İqtisadçı bizə danışacaq bu haqda. Digər bir mövzu ətrafında da danışacağıq. Rusiya, Çin və Hindistan birgə ticarət əlaqələrində Çin valyutasından istifadəni planlaşdırır. Bu ideya nə qədər uğurlu ola bilər? Çalışacağıq ki, iqtisadçılar cavab versinlər. Rusiyanı tərk edən şirkətlər hansı iqtisadi itkilərlə üzləşəcəklər? Bu barədə biz danışmağa çalışacağıq yaxın bir saat ərzində. Əlbəttə ki, məlumatları, daha doğrusu anonsları diqqətinizə çatdırdıq və az sonra bu mövzular ətrafında geniş şəkildə ekspertlərlə danışacağıq. İndi isə istəyərdik canlı bağlantı edək və Dövlət Avtomobil Nəqliyyatı Xidmətinin rəsmisi bizə bəzi suallar ətrafında məlumat verəcək. Xüsusilə də bilirsiniz ki, bayram günlərində marşrut avtobusları Şuşaya və Ağdama təyin olunacaq. Artıq biletlərin satışı da həyata keçirilir. Bununla bağlı yeniliklər nələrdən ibarət? İlahə bizə məlumat verəcək. İlahə, hər vaxtın xeyri olsun. Salam, İlahə. Salam. İstərdik bu xəbəri... Salam, Çinarə, salam, Rasim. Sizi və tamaşaçılarımızı salamlayıram. İstərdik bu xəbəri sən bizə çatdırardın, zəhmət olmasa. Yəni, bayram günlərində qeyd olunduğu kimi hər birimiz işğaldan azad olmuş ərazilərə getmək həvəsindəyik, marağındayıq. Necə olacaq? Əlavə marşrutlar olacaq, ümumiyyətlə, tıxaclar olmayacaq ki, bununla bağlı nə baş verə bilər? Bizə məlumatı sən çatdır. Buyur. Bəli, Rasim, artıq ikinci ildir ki, biz Novruz bayramını işğaldan azad olunmuş ərazilərimizdə qeyd edə bilirik. Yanvardansa artıq Qarabağda Ağdam və Şuşa üzrə marşrut avtobusları işə düşüb, Bakı Beynəlxalq Avtovağzalından marşrutlar hər gün yola düşür. Bayram günlərində isə Şuşa istiqaməti üzrə marşrutlar hər gün işləyəcək. Səfərin detalları barədə məlumatı isə bizə Dövlət Avtomobil Nəqliyyatı Xidmətinin rəsmisi Günay Əliyeva məlumat verəcək. Günay xanım, xoş gördük. Necədir, səfərlərə tələbat varmı, biletlər satılırmı? Şuşada bayramı qeyd eləmək istəyənlərin sayı çoxdurmu həqiqətən də? Təşəkkür edirəm. Qeyd edim ki, Şuşa və Ağdam istiqamətində müntəzəm avtobus reysləri artıq aprel ayına olan biletlər satışa çıxarılıb. Artıq sərnişinlər biletləri yolumuz qarabağa.az elektron portalı vasitəsilə onlayn şəkildə əldə edə bilərlər. Qeyd edim ki, sərnişinlər gediş və dönüş biletlərini eyni vaxtda sifariş etməlidirlər. Məlumat üçün nəzərinizə çatdırmaq istəyirəm ki, marşrutların təhlili, vətəndaşların çox sayılı istəkləri, tələbat və biletlərin satış dinamikası da nəzərə alınaraq artıq avtobusların hərəkət qrafikində dəyişiklik edilib. Belə ki, Bakı, Ağdam, Bakı istiqamətində aprel ayından etibarən bazar günlərdə səfərlər təşkil olunacaq. Bir məlumatda diqqətinizə çatdırmaq istəyirəm ki, sizin də qeyd etdiyiniz kimi Bakı, Şuşa, Bakı istiqamətində Novruz bayramı günlərində reyslərin hər gün keçiriləcəyi qərarı alınıb. Təbii ki, bu vətəndaşların çox sayılı istəkləri və marağını nəzərə alınaraq bu qərar alınıb. Və digər bir məlumatda diqqətinizə çatdırmaq istəyirəm ki, fevralın 16-sından etibarən Bakı, Şuşa istiqamətində həftədə 2 dəfə deyil, 3 dəfə olmaqla reyslər həyata keçirilir. Günay xanım, istəyərdim bir də qiymətləri xatırladıq. Bakı, Şuşa, Bakı və Bakı, Ağdam, Bakı istiqamətləri üzrə biletlərin qiyməti hansı aralıqda dəyişir? Belə deyim, Tarif Şurasına uyğun olaraq biletlərin qiyməti eyni olaraq davam edəcək. Bakı-Şuşa istiqamətində bir istiqamətin qiyməti 10 manat 40 qəpik, Bakı-Ağdam istiqamətində isə bir istiqamət üzrə 9 manat 40 qəpik təşkil edir. Xatırladım ki, bizə ətraflı məlumatı Dövlət Avtomobil Nəqliyyatı Xidmətinin rəsmisi Günay Əliyeva verdi. Onu da deyim ki, bayram günləri üçün artıq Bakı-Şuşa-Bakı istiqaməti üzrə olan biletlərin hamısı satılıb. Günay xanım da qeyd elədi, artıq aprel ayı üçün biletlər satışa çıxarılıb. Bir məqam da qeyd edeyim ki, biletlər istər Ağdam, istər Şuşa istiqamətləri üzrə yalnız yolumuz qarabağadır.az saytından onlayn formada satılır. Səfərlər bir gün ərzində yekunlaşır, yəni bir gün ərzində səhər saatlarında çıxan vətəndaşlar axşam saatlarında artıq geri dönür və xüsusi əvvəlcədə müəyyən olunmuş xüsusi qrafik üzrə orada səfərlər təşkil olunur. Bəli, Çinarə, bizdən bu qədər, sözü sənə ötürürəm. Əgər sualınız varsa, Rasim və Çinarə, mən sizi eşidirəm.
Təşəkkürümüzü bildiririk İlahə, sənə minnətdarıq. Yəqin ki, vətəndaşlarımız üçün də ətraflı məlumat oldu və hər biri, xüsusilə də Ağdama Şuşaya üst tutmaq istəyən vətəndaşlar yolumuz qarabağa.saytına daxil olaraq həmin biletləri əldə eləyəcəklər. Belə dəyərli izləyicilərimiz, indi isə təklif eləyərdim ki, Rasim, qəzetlərə nəzər yetirək. Verilişimizin ikinci hissəsində də qəzetlərdə yer alan bəzi məqaləleri diqqətinizə çatdırdıq. Doğrudan da bu ətrafda geniş şəkildə müzakirə aparılması olan məlumatlar idi və biz də çalışdıq ki, elə iqtisadçılarımızla və digər şəxslərlə bu müzakirəni aparaq. İndi isə təklif eləyərdim ki, digər yazılara da nəzər yetirək. Bəli, bununla bağlı yeni Azərbaycan qəzetindən bir məqalə var. Onun şərhini həyata keçirməyə çalışacaq, münasibətimizi bildirəcək və eyni zamanda ölkəmizdə baş prokurorluq yer gəlmişdə dünən bir açıqlama verdi. Həkim səhvlərinə görə cinayət işləri açılıb. Bununla bağlı da bir araşdırma var. Bəli, hər iki yazıya diqqət yetirəcəyik. İlkin olaraq Ameyanın professoru dırnaqarası əlbəttə ki söhbət gedir. Adı təsis edilib. Bu yazıya diqqət yetirmək istəyərdik və qeyd olunur ki, əslində Ali Attestasiya Komitəsi ölkədə elmi adları və dərəcələri verən yeganə qurumdur, amma indiki mərhələdə onu da görürük ki, Ameyanın professoru adı da təsis olunub. Elə Çinarə məqalədə çox maraqlı bir məsələlərə toxunub və qeyd olunub ki, maraqlıdır elm adların və dərəcələrin verilməsi hansı qanunla tənzimlənir. Yeri gəlmişən Azərbaycan Milli Elmlər Akademiyası əslində bu təsisatı həyata keçirmək ixtiyarında deyil. Yəni, bu yazıda, məqalədə, araşdırmada belə deyilir. Elm adların verilməsi birbaşa Prezident yanında Ali Attestasiya Komissiyasına aid olunmalıdır. Və Attestasiya Komissiyası niyə bu işlə məşğul olmur və niyə bu təsisatı həyata keçirmir? Elə məqalədə əsas açıqlama bundan ibarət. Və həmçinin qeyd olunur ki, problemi yaradan səbəblərdən biri də elmi ad verilməsində olan sistemsizlikdir və əlbəttə ki, bu sistemin doğru işləməməsi nəticədə belə halların ortaya çıxmasına səbəb olur və elmi adların daha çox verilməsinə baxmayaraq, bugün doğrudan da elmi işlə məşğul olan mütəxəssislərimiz varmı kifayət qədər? Bu da əsas sual doğuran məqamlardan biridir. Son illərdə Azərbaycanda elmi fəaliyyətlə məşğul olan şəxslərin sayında azalma müşahidə olunur, amma buna baxmayaraq demək olar ki, çoxsaylı insanın professor və yaxud da digər elmi ad aldığının da şahidi oluruq. Elə yazıda da bu məsələ xüsusilə qabardılır. Bəli, gəlmişən müəllif Ali Attestasiya Komissiyasına müraciət etdiyini bildirib və qeyd olunub ki, bu qurumdan heç bir məlumat verilməyib və bizim suallar cavablandırılmayıb. Bəli, yazının müəllifi isə Müşviqə Bayramlıdır. Bunu da diqqətinizə çatdıraq və keçək digər yazıya. Söhbət həkim səhvlərinə görə açılan cinayət işlərindən gedir və qeyd eləyək ki, 78 cinayət işi açılıb və müəllifin sualı ondan ibarətdir ki, bunda günahkar kimdir? Elə bununla bağlı da müəllif bir araşdırma eləyib və araşdırmada qeyd olunub. Dediyim kimi, Nigar Həsənli qeyd edib ki, ümumiyyətlə, həkim səhvinin nədən ibarət olduğunu araşdırır və bu barədə mütəxəssislərin rəyini öyrənib. Və tibbi prokurorlardan, protokollardan kənara çıxaraq icra olunan prosedurlar, uyğunsuz dərman preparatlarının təyini, diaqnozların düzgün qoyulmaması, prosedur və əməliyyatların düzgün aparılmaması həkimlərin səhv etməsinə səbəb olub. Baş prokurorluq belə bir bəli, müəllif Nigar Həsənlidir və bir daha qeyd eləyək ki, bu yazı Yeni Müsavat qəzetində dərc edilib və həkim səhvi, həkim səhlənkarlığı bu iki anlayış arasında da fərq ortaya qoyulmağa çalışılır və qeyd olunur ki, əgər hər hansı bir analiz səhvdirsə və yaxud da bu həkim doğru diaqnoz qoymayıbsa, bu həkimin səhvidir. Amma həkimin səhlənkarlığı əgər sağ ayaq yerinə sol ayaq kəsilibsə, bu artıq həkimin səhlənkarlığı da böyük səhvidir və bununla bağlı cinayət işi açılmalıdır. Biz zaman-zaman bu halların da müşahidə olunduğunu görmüşük və vətəndaşlar daha çox bununla bağlı müxtəlif müraciətlər ediblər və həkimlərin səhvləri ilə bağlı da öz fikirlərini bildiriblər. Bilirik ki, müxtəlif cinayət işləri də açılıb, onların bəzilərinin nəticələri hələ də vətəndaşları qane eləmir. Və yeri gəlmişə məqalədə iki həkimdən müsahibə götürülüb və onların şərhləri də dinlənilib. Qalib Əsədov və Zülfqar Yusifov, onların özlərinə məxsus elə açıqlamaları var.
Və söylüyorlar ki, həkimlərin səhlənkarlığına yol açan məqamlardan biri həm də vaxtında müayinələrin aparılmamasıdır, vaxtında diagnozların qoyulmamasıdır və müəllif Nigar Həsənli xüsusilə də bir məsələyə diqqət çəkir. Hesab edir ki, mütəxəssislər icbari tibbi sığortanın tətbiqi müəyyən mənada bu problemlərin aradan qaldırılmasına kömək ola bilər. Əlbəttə ki, qəzetlərimizdə yer alan bəzi məqaləri də diqqətinizə çatdırdıq. İndi isə təklif eləyərdim ki, anons larda vurğuladığımız mövzular istiqamətində müzakirə aparaq. Bəli, dediyimiz kimi dünyanın diqqəti investorların daha çox diqqət çəkən məsələlərdən biri də məhz dünən federal ehtiyatlar sisteminin qərarı idi. Qərar verildi, artıq bununla bir açıqlamalar da oldu, amma qərarın nəticələri tam fərqli özünü göstərdi. Dollar əslində bahalaşmalı idi, amma dəyər itirdi. Elə bununla bağlı bir rəqəmlər var. İstəyərdik ki, o göstəriciləri dünən verilən qərarlarla bağlı sizi qısa olaraq məlumatlandıraq. Bəli, federal ehtiyat sisteminin Birləşmiş Ştatlar üçün ümumdaxili məhsulda artım proqnozunu diqqətinizə çatdıracaq. 2022-ci ildə bu proqnoz ilkin olaraq 4% idi. Proqnoz pisləşdirilib və 2,8%-ə qədər endirilib. Və federal ehtiyatlar sisteminin inflyasiya göstəricilərlə bağlı bir proqnozu var 2022 və növbəti 2 il ərzində. Növbət bu il ərzində 4,3%. Baxmayaraq ki, bundan əvvəlki göstərici 2,6% idi. Yəni, inflyasiya göstəriciləri bu ölkədə artacaq. 2023-cü ildə növbəti il üzrə müəyyən qədər inflyasiya göstəriciləri azalacaq. Yenə gözləntiləri doğru deyil, yəni 2,3% qəbul olunub, amma artım 2,7% olacaq. Daha növbəti ildə isə bu göstərici 2,3%, yəni göstəricilər qanuni edici deyil. Bir sözlə, əslində nəticələr ondan ibarətdir ki, proqnozlarda dəyişiklik edilib, inflyasiya proqnozu daha yüksək olacaq deyə bildirilir. İlkin mərhələdə bu 2,1, 2,3, 2,6% olaraq proqnozlaşdırılırdısa, indiki mərhələdə həmin proqnozlar artırılıb və inflyasiyanın daha yüksək olacağı bildirilir. Və istəyərdik ki, federal ehtiyat sisteminin işsizlik səviyyəsi üzrə proqnozuna da nəzər yetirək. 2022-2023-cü ildə olduğu kimi saxlanılıb, yəni ilkin proqnoz necə idisə, yenə də proqnoz eyni formadadır, 3,5%. 2024-cü ildə isə müəyyən bir artımın olacağı gözlənilir, 3,6% işsizlik səviyyəsi proqnozlaşdırılır, amma bu daha öncə 3,5% olaraq proqnozlaşdırılırdı, yəni bu istiqamətdə də müəyyən bir artım var. Bir sözlə, federal ehtiyat sistemi inflyasiya göstəricilərini də dəyişdirib, yəni inflyasiyanın daha yüksək olacağını proqnozlaşdırır, digər tərəfdən də işsizlik səviyyəsinin də daha yüksək olacağını söylüyor və nəzərə alsaq ki, artım proqnozunda da dəyişiklik edib, yəni pisləşdirib, deməli, ÜDM-də, yəni ümumdaxili məhsulda artım proqnozu da azalıb. Yer gəlmişə federal ehtiyatlar sistemində əsas söz sahibi olan Federal Açıq Bazar Komitəsində bəzi məlumatları var. Gələn və növbəti il uçuq dərəcələr dediyimiz kimi 3,5, 3,8% təxminən artırılacağı gözlənilir. Bunlar nə deməkdir? İstəyirik maliyyə bazarları üzrə ekspert Seymur İbadovdan öyrənək. Seymur bəy, salam. Hər vaxtınız xeyir olsun. Seymur bəy, salamlayırıq sizi. Salam olsun. Seymur bəy, üçün olaraq bilmək istəyirdi, federal ehtiyatlar sisteminin bu qərarı nədən irəli gəldi? Hansı proseslər birbaşa bu qərara təsir göstərdi? İlk olaraq qeyd edim ki, federal ehtiyatlar sisteminin əslində faizi artıracağı, yəni əvvəlcədən bəlli idi. Çünki bununla bağlı artıq müəyyən siqnallar verilmişdi ki, artıq mart ayında inflyasiyanın çox yüksək olması federal ehtiyatlar sistemi məcbur edəcək ki, onlar faizləri müəyyən həcmində artırsınlar. Amma bu görüş üçün ən əsas gözlənilən məqamlardan biri yenilənmiş proqnozların açıqlanması idi. Çünki bildiyiniz kimi, vaxtaşırı olaraq mərkəzi banklar öz proqnozlarını yeniləyir və maraqlı məqam da ondan ibarət idi ki, çünki mart ayının əvvəlində artıq bu, belə deyərdim ki, siyasi Rusiya ilə Ukrayna arasında başlanmış böhran və onun
ümumilikdə, yəni dünya bazarlarına ola biləcək təsirləri və s. kimi amillər. Eyni zamanda həmçinin Mərkəzi Bankı bir daha əvvəlki proqnozlarını yeniləməyə, yəni məcbur edəcəyi və yeni rəqəmlərlə gündəmə gələcəyi bir çox iqtisadçılar gözləyirdi. Və burada digər ikinci əsas məqam da həmçinin belə deyim ki, bu pandemiya dövrü ərəfəsində Mərkəzi Bankın iqtisadiyyatı stimullaşdırmaq məqsədi ilə dövriyə buraxdığı likvid vəsaitlər və eyni zamanda sərbəst vəsaitlərin həcminin nə zaman azaldılar bilməsi məsələsi. Çünki bildiyiniz kimi adətən krizis dönəmlərində bu vəsaitlər artırılır və təxminən 9 trilyon dollara yaxın bir vəsaitdən söhbət gedir ki, bu vəsaitlərin adətən iqtisadi artım sürətləndikdə və Mərkəzi Bank hesab etdikdə ki, artıq iqtisadiyyat tam olaraq öz axarı ilə gedir, onlar bu stimul proqramının azaldılmasına qərar verə bilirlər. Və bu gözləntilər də bundan ibarət idi ki, mart ayında artıq bununla bağlı müəyyən bir işarələr verilər və biz onu gördük ki, həqiqətən də Mərkəzi Bank hələ bunun üzərində işləyir və qeyd olunan ondan ibarət oldu ki, may ayında artıq Mərkəzi Bank müəyyən bir yeni bir açıqlamalarla gündəmə gələcək. Eyni zamanda hiss olunan ondan ibarət idi, yəni dünən mən axşam yəni canlı yayımı və eyni zamanda verilən sualları da izlədim və özümün başa düşdüyüm əsas aldığım notlar ondan ibarət oldu ki, Mərkəzi Bankın sədrinin, yəni Powell'ın bir neçə dəfə olaraq və bunu hər dəfə xüsusilə vurğulaması ki, Amerika iqtisadiyyatında iqtisadiyyat çox güclüdür ifadəsindən dəfələrlə istifadə etməsi düşünməyə vadar edir ki, o bazara mesaj verməyə çalışır ki, bəzi iqtisadçıların gözlədiyi kimi gələn il hər hansısa bir resesiyadan söhbət gedə bilməz. Amma eyni zamanda burada həmçinin başqa bir məqam da var. Yəni bu iqtisadi gözləntilərlə bağlı proqnozların azaldılması və əslində düşündüyümdən daha çox azaldılması. Yəni mən hesab edirdim ki, nisbətən azalacaq, amma 4%-dən daxili məhsulun 2,8% azaldılması bu il üçün bu artıq özü də bir müəyyən bir siqnaldır ki, əgər Amerika Birləşmiş Ştatlarında bu proseslər gedəcəksə, bu təbii ki, paralel olaraq həmçinin Avropa ölkələrinə və digər inkişaf etmiş ölkələrin iqtisadiyyatında da biz bu prosesləri müşahidə etmiş olacağıq. Yəni, bütün bunlar fonunda bazar doğru vurguladınız ki, biraz fərqli əslində gözlənilən ondan ibarət idi ki, dolların möhkəmlənməsi gözləniləcək, amma bu əks reaksiya doğurdu. Və təbii ki, indi hal-hazırda proseslərin növbəsini yəni, izləmək lazımdır və ən əsas siqnal artıq o balans hesabının hansı dönəmdən başlayaraq azaldılması olacaq. Və eyni zamanda siqnal verildi ki, böyük ehtimalla inflyasiyanın yüksək olması Mərkəzi Bankı demək olar ki, hər görüşdə faiz dərəcələrini artırmağa məcbur edəcək və bu faiz artımlarının ümumilikdə bu il artıq 7 dəfə olacağı, yəni biri artıq olub və bundan sonra da bir 6 dəfə faiz dərəcələrinin artırılmağı artıq iqtisadçılar tərəfindən proqnozlaşdırılır. Nur bəy, söylədiyiniz kimi Birləşmiş Ştatlar Federal Ehtiyatlar Sistemi 2018-ci ildən bəri ilk dəfə faiz artımına getdi və ilkin proqnozlar ondan ibarət idi ki, 0,5%-lik artım olacaq, amma Rusiya-Ukrayna müharibəsi fonunda bu rəqəm 0,25% olaraq dəyərləndirildi və ilkin proqnozlar sizin də qeyd elədiyiniz kimi ilin sonuna qədər daha 6 dəfə artımın olacağı ilə bağlıdır. Bütün bunların fonunda qızıl da əvvəlcə ucuzlaşdı, daha sonra isə yenidən bahalaşdı. Əlvan metallar, qiymətli metallar bazarına necə təsir göstərəcək? İstəyərdik bu barədə də fikrinizi öyrənək. Yer gəlmişən qızıl 25 dollar bahalaşıb. Bəli, bilirsiniz, bunun üçün hələ müəyyən bir zaman lazımdır. Yəni, bilirsiniz ki, qızılın və ümumiyyətlə indiki dönəmdə
iqtisadi məsələlərdən daha çox bazarlara təsir edən ən böyük amil volatillikdir. Yəni bu volatillik qeyri-müəyyənliklə yaranmış, hər hansı bir gərginliklə yaranmış müəyyən bir vəziyyətdir. Və hamımız bilirik ki, hal-hazırda müharibə yəni davam edir və bu müharibə yekunlaşmayıb və müharibənin gedişatı ilə bağlı atılacaq addımlar. Həm ola bilsin ki, müharibə ərəfəsində yarana biləcək pis fəsadlar. Yəni, orada müxtəlif yəni, senariyələr mövcud ola bilər. Yəni ki, hər hansısa bir stansiyada müəyyən bir yanğınlar törənə bilər və yaxud atom, bilirsiniz ki, Ukrayna ərazisi atom elektrik stansiyaları ilə zəngindir. Və yaxud eyni zamanda həmin ərazilərdə Avropanı təchiz edən demək olar ki, boru kəmərlərinin böyük əksəriyyəti Ukrayna ərazisindən keçir. Bu həm neft turbalarına aiddir, həmçinin qaz turbalarına aiddir. Yəni bunların yaradada biləcəyi hər hansısa bir fəsadlar. Eyni zamanda Rusiya qarşı yönəlmiş sanksiyaların daha da sərtləşməsi birbaşa olaraq yəni volatilliyi formalaşdıran əsas amillərdir. Və qızılın da yəni qiymətinə bu daha çox yəni bu müstəvidə mövcud olan volatillik birbaşa təsir edən amildir. Bu volatillik qaldıqca mən düşünürəm ki, yəni və neft qızıl hesab edirəm ki, yəni 1900 üzərində qaldıqca onun yenə də bu hadisələr baş verən həmin bu hadisələr qarşılığında, baş verən bu qəbul edilən bu xəbərlər qarşılığında qiymətində biz yenə də böyük belə deyim, hərəkətləri müşahidə edə bilər. Yenə də istisna deyil ki, yəni yenə də qızıl yəni 1910 civarına düşdüyü təqdirdə yenə də 2000 civarına qədər yüksəlməyi rahatlıqla yəni bu koridorda yenə də oynaya bilər. Eyni zamanda əlva metalların qiymətinə gəldikdə nəzərə alsaq ki, burada da Rusiya amili vacib rol oynayır və əvvəl də söylədiyim kimi bu nəinki əlva metalların qiymətinə, eyni zamanda ərzaq məhsulların qiymətinə də təsir edən əsas amil olacaq. Çox sağ olun, minnətdarıq sizə. Yer gəlmişən adətən neft və qızılın qiymətləri bir-birinə tərs mütənasibdir və amma Federal Ehtiyatlar Sisteminin ötən günkü qərarından həm neft bahalaşıb, eyni zamanda qızıl da bahalaşıb. Neft, daha doğrusu dollar, avro və funtla müqayisədə də dəyər itirib. Hətta rubl dollarla müqayisədə isə 3%-ə yaxın bahalaşıb. Belə, dəyərli izləyicilərimiz, indi isə istəyirik bir sujeti təqdim eləyək. Rusiyanı tərk edən şirkətlər haqqında az öncə biz danışmışdıq verilişimizin ikinci hissəsində bəzi nüanslar ətrafında müzakirəmiz oldu və dünyanı düşündürən əsas suallardan biri ondan ibarətdir ki, Rusiyanı tərk edən şirkətlər hansı iqtisadi itkilərlə üzləşəcək? Dünya brendlərinin ölkəni tərk etməsi nəticəsində Rusiyanın zərərləri nədən ibarət olacaq? Əməkdaşımız Pərvizin sujetini izləyək. Rusiya iqtisadiyyatı ağır sanksiyalarla üz-üzədir. Burada ən vacib məqam sanksiyaların hərtərəfli təsirinin proqnozlaşdırılmasıdır. Ölkəni tərk edən şirkətlər avtomobil, tekstil, texnologiya, qida kimi əhəmiyyətli sektorları əhatə edir. Dünya brendlərinin qərarı nəticəsində Rusiya ilə yanaşı həmin şirkətlər də iqtisadi zərərlə üzləşəcək. Yəni, Rusiya pazarından çıxan brendlər sözsüz ki, burada onlar da çox böyük qayıb içərisindələr. Çünki çox böyük bir pazar Rusiyada. Yani bir McDonald's'ın sadece 850 mağazasından bahsediyoruz. Yani kafesinden bahsediyoruz, restorandan bahsediyoruz. Yani o nedenle çıkan brandlerin şu anda inanılmaz derecede kayıpları söz konusu. Çünkü çok büyük bir pazardan şu anda yıllarca yaptığı yatırımdan mahrumlar. İqtisadçılara görə analoji hal Rusiyada işsizliyin artmasına səbəb olacaq. Lakin situasiyadan çıxış yolu mümkündür. Mövcud iqtisadi vəziyyətdə brendlərin və Avropanın zərərləri də diqqət çəkir. Türkiyə və Çin üzərindən həmin brendlər Rusiyayla yenidən ticarət əlaqələrini yerinə yetirəcəklər. Önəmli bir məsələ bəzi şirkətlərin qayıtması məsələsidir. Sanksiyalar çünki böyük bir bazardır və bu bazarı itirmək istəmirlər və istəmirlər ki, onların oradakı aktivləri milliləşdirilsin.
Ona görə Toyota'nın qayıtmasının bir şahidi olduq, Lexus'un qayıtmasının şahidi olduq və məndə olan bəzi məlumatlara görə hələ tam da dəqiq olmasa da 80%-lik bir əminliklə deyə bilərəm ki, Apple'ın qayıtması gözlənilə bilər. Təbii ki, düşünürəm ki, bütün hadisələr çərçivəsində şirkətlər yenidən sanksiyalar bitəndən sonra ki, mən bunu aprel və may ayları kimi düşünürəm, bu dönəmdən sonra yenidən Rusiya bazarından qayıdacaqlar. Fəaliyyətini müvəqqəti dayandıran şirkətlər Rusiyadakı işçi heyətinin məvaciblərini ödəməyə davam edəcəklər. Bu isə brendlərin bazara geri qayıdacağını proqnozlaşdırmağa əsas verir. Çünki Rusiya dünya iqtisadiyyatında böyük paya sahibdir. Rusiya iqtisadiyyatı dünya iqtisadiyyatına elə, belə deyək ki, global iqtisadiyyata elə daxil olmuşdu ki, əsas xam mal material ixracına rəğmən, ölkə daxilində də istehsalların böyük əksəriyyət xarici investorların əlində idi. Hansı o xarici investorların böyük əksəriyyəti ölkədən gelir. Onların yerinə yeni xarici investorlar gələcək mi? Çox böyük şübhə doğurur. Yəni, ən azı gəlsə də bu əvvəlki qədər imkanlara malik olmayacaq. Mütəxəssislərə görə 200-dən çox şirkət geri qayıdacağı təqdirdə Rusiya hökuməti onların qarşısında ölkəyə dividend gətirəcək tələblərlə çıxış edəcək. Bu aşamada Rusiyanın bir düşman ölkələr siyahı geçənlərdə yayınlandı, diqqət edirsəniz. Yani yarın savaş bittiği, barış olduğu, sulh olduğu zaman da Rusya gelin hadi hoş geldiniz demeyecek. Mutlaka onlara çok özel şartlar getirecek. Belki üretimlerini tamamen fabrikalarını ve yapılarını burada kurmalarını isteyecek. Belki oradaki vergilendirme operasyonlarını belki yerli ile yabancı arasında vergi yapısını değiştirmiş olacak. Çok farklı sinerji operasyonları yapacak. Yani bugün yaşadığı problemleri bir daha yaşamamak adına mutlaka çok özel şartlar getireceğini düşünüyorum. Müvafiq tələblər Rusiya iqtisadiyyatının daha da möhkəmlənməsinə səbəb ola bilər. İqtisadçılara görə istehsalçı müəssisələrin Rusiyaya qayıtması xam malın ölkə daxilində istehsalına yol açacaq. Bu isə işsizliyin aradan qaldırılması ölkədə sənaye sektorunun inkişafı üçün münbit şərait yaradır. Bəs sanksiyaların Rusiyaya zərəri nədən ibarət olacaq? Rusiya ümumiyyətlə bu sanksiyalarda mən yenə də qeyd etmək istəyirəm. Zəifləmir, güclənir. Çünki faktiki olaraq istədiyi bütün hədəfləri yerinə yetirir. Kapitalın transferi hərəkətini tənzimləmək istəyirdi, lakin bunun üçün bir bəhanə yox idi. Sanksiyalar bunun üçün bəhanə, o da artıq maliyyə sistemi daha dayanıqlı hala keçdi. Bilirsiniz, bunun tərkibində ölkədən 10 min dollardan çox pul çıxarmama məsələsi var. Şirkətlər geri qayıdan zaman yeni tələblər və bu tələbləri etməsə, yaxşı bu şirkət nə edəcək? Məhkəmə hüququ ilə təzminat ödəməli olacaq. Bu da daha baha başa gələcək, nəinki Rusiyanın tələblərini yerinə yetirmək. Rusiyada qiymət artımı tendensiyası davam edəcək. Hazırda ölkənin bir çox şəhərlərində, market və dükanlarda defisit müşahidə olunur. Hətta ərzaq məhsullarının müəyyən limit çərçivəsində satıldığı da bildirilir. Ölkəyə tətbiq olunan sanksiya və məhdudiyyətlər qərb ölkələrinə də təsirsiz ötüşməyəcək. Avropada yaxın müddət ərzində bahalaşma müşahidə ediləcək. Avropa pazarında da inanılmaz dərəcədə fiyatların artışı olacaq. Zaten bu savaştan dolayı petrol fiyatlarının artıyor olması, ekonomikdə artı mesela ayçiçek gibi, tahıl gibi birçok ürünü, pamuk gibi birçok ürünün ambarı olan bölgelerdeki bu yapıdan dolayı da inanılmaz derecede sadece Avrupa'da değil dünyada fiyatlar artacak. Burada əsas məqamlardan biri də Avropada aqrar sektorun zərərlə üzləşməsidir. Avropada baş verə biləcək müəyyən bahalaşmalar biz görə bilərik. Çünki əkin dönəmi gəlir bildiyiniz qədər ilə və Avropada becərilən bütün kənd təsərrüfatı məhsullarını gübrələrlə becərilir və bu gübrələrin 90% Rusiyadan alınır. Rusiya bu gübrələri bugün Avropaya vermədiyi təqdirdə məhsuldarlıq aşağı düşdüyü üçün ümumiyyətlə qiymətlər qalxacaq və Ukrayna və Rusiya ikisi birlikdə dünya taxıl istehsalının 40% deməkdir. Dünya bazarında taxıl qiymətlərinin qalxması alternativ bazarların axtarışına səbəb olur. Həmin bazarlardan biri də Almaniyadır. Gündəlik qiymət volatilliyini nəzərə alsaq, taxıl hazırda 1 ton üzrə 450 avroya satılır. Məhsul əsasən Şimali Afrika, İran, Səudi Ərəbistanı, Misir və Əlcəzairə ixrac olunur. Taxılın daşınma xərcləri 1 ton üzrə 40-50 avro dəyərindədir. İdxalçı ölkələr üçün 1 ton taxılın alışı 500 avroya başa gəlir. Bu isə ötən ilki qiymətlərdən 2 dəfə çoxdur. Rusiyaya qarşı tətbiq olunan sanksiyalarla əlaqədar Avropada aqrar sektorun zərərlə üzləşməsi və qiymət bahalaşması proqnozlaşdırılır. Beynəlxalq təsərrüfat hesabatlarına görə aclıq səviyyəsi artmaq üzrədir. Bu rəqəm dünya üzrə 1 milyard nəfərə yaxın.
İqtisadçılara görə şimal qonşumuz sanksiyaların kəskin təsirlərindən dividendlə ayrılmaq üçün səmərəli addımlar atmalıdır. Bəs bu tədbirlər nədən ibarət ola bilər? Real iqtisadiyyata qoyulan bütün investisiyalarda vergilərin ləğv olunması, bütün növ vergilərin ləğv olunması, Mərkəzi Bankın uçot faiz dərəcəsinin biz 20%-dir. Yəni bu əslində ciddi narahatlıqdır. Mən niyə həmişə deyirəm sanksiyaların təsiri yoxdur? Sanksiyalardan daha çox Rusiya Mərkəzi Bankının faiz dərəcəsinin qaldırmasının təsiri var. Və mən düşünürəm ki, bu faiz dərəcəsinin aşağı endirilməsi 3%-ə artıq 9.5%-ə qurtara bilməz vəziyyəti, 3%-ə endirilməsi və real iqtisadiyyata qoyulan bütün növ investisiyalardan bütün növ vergilərin ləğv olunması ilə iqtisadiyyatın monetizasiyasının inkişaf etdirilməsi çərçivəsində Rusiya iqtisadiyyatı daha güclü və dayanıqlı hala gələ bilər. Nəticə etibarilə onu demək olar ki, Rusiyaya qarşı aparılan iqtisadi müharibə nəticəsində dünya iqtisadiyyatı zərərlə üzləşəcək. İkinci Dünya Müharibəsindən sonra Sovetdə gedən bir canlanma prosesi bütün hallarda iqtisadçıların diqqətini cəlb edir. Çox sürətli bir inkişaf prosesi mərhələsi yaşanır. Ancaq artıq bu o dövr deyil. Mən Rusiya iqtisadiyyatının qısa bir müddətdə dirçələcəyinə pesimist yanaşıram. Bunda heç bir optimizmim yoxdur. Çünki iqtisadiyyatı, bu cür bir iqtisadiyyatı yeni bir relslərə keçirmək o qədər də asan məsələ deyil. Sanksiyaların müddəti və yekun təsirləri isə qeyri-müəyyən olaraq qalmaqdadır. Bəli, sujeti izlədik. İndi isə istəyərdik elə Rusiya bazarına təsirindən danışdıq. Ümumiyyətlə, Rusiya bazarını tərk edən şirkətləri hansı aqibət gözləyir? Bu ətrafda da verilişimizin ikinci hissəsində geniş müzakirə apardığımız üçün bu məsələnin üzərində dayanmırıq. Digər mövzuya keçirik. Qərbdən öz bazarını itirən Rusiya artıq şərqə yönəlib və öz məhsullarını, daha çox neft məhsullarını Çin və Hindistana satmaq istəyir. Artıq Hindistan bu ölkədən hər gündəli 15 milyon neft alacaq. Amma problem nədir? Nə bu rublundan ödənilməyəcək, rupi ilə də ödənilməyəcək və Çin yuanı ilə. Bu necə mümkün olacaq? İqtisadçı Kənan Quluzadə ilə danışmaq istəyərdik. Salam Kənan bəy. Hər vaxtınız xeyir olsun, Kənan bəy. Salamlayırıq sizi. Salam, Rasim bəy. Xeyir olsun, Sinan. Çox maraqlı mövzu qoymuşsunuz. Rusiyada SWIFT sisteminin ləğv edilməsi və fəaliyyətini dayandırılması şərq ölkələrində, Rusiyada daxil olmaqla qismən narahatçılıq doğurdu. Və bu da bir növ Çin üçün, Çinin CIPS sistemi var ki, həmən sistem üzərindən Çin milli valyutası yuan üzərindən əməliyyatlar etmək mümkündür və Qərblə Rusiya əlaqələrinin müvafiq münaqişə ilə əlaqədar olaraq kəskinləşməsi, pisləşməsi bu ticarətin şərq tərəfdə, Rusiya ticarətinin xarici tərəfinin şərq istiqamətində irəliləməsinə böyük zəmin yaratdı. Və Rusiya, Çin, Hindistan, o cümlədən Orta Asiya ölkələrinin təqribən 21 il bundan əvvəl yaratmış olduqları Şanxay Əməkdaşlıq Təşkilatının yaranarkən onun əsas məqsədi elə ABŞ dolları üzərindən ticarətin qismən aradan qaldırılması, bu ölkələr arasında SIPS sistemi üzərindən yuanla deməli ödəmənin həyata keçirilməsini təmin etməkdir. Həm də Şanxay deməli Əməkdaşlıq Təşkilatının əsas məqsədlərindən biri də bu ölkələr arasında iqtisadi əlaqələrinin ticarət dövriyyəsinin artırılması, o cümlədən regionda sabitliyin təmin olunmasıdır. Rusiya, deməli, Amerika Birləşmiş Ştatları ilə 22 milyard ABŞ dolları dəyərində, Avropa Birliyi ilə 280 milyard ABŞ dolları dəyərində ticarət dövriyyəsi var. Lakin bu münaqişədən sonra əlbəttə ki, SWIFT sistemindən kənarda qalma, o cümlədən müvafiq brendlərin, dünya brendlərinin, yüngül sənaye, ağır sənaye brendlərinin öz bizneslərini Rusiyadan çəkməyə başqa yol vermədi. Və bu məsələdə də Çin Rusiyaya iqtisadi dəstək verərək bu SIPS sistemini təklif etdi və hal-hazırda artıq müvafiq sistemin tətbiqinə yaxın zamanda başlanılacaq və mən rəqəmlərə nəzər yetirmək istərdim. Ötən gün yekunlarına əsasən Birləşmiş Millətlər Təşkilatının Ticarət Palatasının rəqəmlərində Rusiya Federasiyası ilə Çin Xarici Respublikası arasında 146 milyard ABŞ dolları dəyərində ticarət dövriyyəsi var. Bununla yanaşı Rusiya Federasiyası ilə Hindistan arasında 9.3 milyard ABŞ dolları dəyərində ticarət dövriyyəsi var. Bununla yanaşı Çinlə Hindistan deməli arasında 25 milyard dolları dəyərində ticarət dövriyyəsi var. Kənan bəy, bütün bu əməliyyatlar yəni oynaq, dəyişən, volatil olan Çin yuanı ilə baş
verə biləcəkmi? Bunu istərdik sizdən öyrənək. Əlbəttə baş verə biləcək. Çünki bu məsələ təkcə bu münaqişə ilə əlaqəli deyil. Bu məsələ illər öncə artıq əsası qoyulmuş bir məsələdir. Burada əsas məqsəd regionda ABŞ dollarından asılılığı qismən aradan qaldırmaqdır. Ki bu məsələ uğrunda da, bu hədəf uğrunda kifayət qədər böyük işlər görülür və ölkələr arasında az öncə özünüzün də qeyd etdiyiniz kimi enerji sahəsində böyük əməkdaşlıqlar gözlənilir. Çinlə, deməli, Rusiya Federasiyası arasında 2014-cü ildə imzalanmış və ümumi dəyəri 400 milyard ABŞ dolları dəyərində olan təbii qazın, deməli, satılması layihəsi var ki, həmən layihə çərçivəsində bugün Rusiyanın milli qaz şirkəti Gazprom Şərqdə 18 milyard ABŞ dolları dəyərində böyük bir qaz emalı zavodu tikir və müvafiq layihə hazır olduqdan sonra da Çin Rusiya təbii qazını çox asan üsulla alacaq. Bu üç ölkə arasında olan bu əlaqələr, mən elə fikirləşirəm ki, bu yuanla əməliyyatların keçirilməsi, yəni bu üç ölkə arasında məhdudlaşmayacaq, həm də digər Orta Asiya ölkələri, Cənub Şərqi Asiya ölkələri, o cümlədən Şanxay Azadlıq, Şanxay Əməkdaşlıq Təşkilatının diyalog tərəfdaşlarından olan Azərbaycan da hətta stabil olan yuan valyutası üzərindən ticarətə qoşulacaq. Çünki bütün göstəricilər, bütün tendensiyalar buna doğru gedir. Təşəkkürümüzü bildiririk, Kənan bəy, minnətdarıq sizə. Bəli, iqtisadçımız belə hesab edir ki, əslində Rusiya, Çin və Hindistan arasında ticari əlaqələrdə hesablaşmalar vahid valyuta Çin valyutası ilə həyata keçirilə bilər və bu realdır deyə söylədi iqtisadçı. İstəyərdim ki, bir məlumatı da diqqətinizə çatdırım. Birləşmiş Ştatlar Rusiya elitasının qərb ölkələrindəki bank hesablarının axtarışı və üzərinə həbs qoyulması üçün beynəlxalq qrup yaradıb və bu barədə Birləşmiş Ştatların Maliyyə Nazirliyi məlumat yayıb. Bildirilir ki, beynəlxalq qrupa Birləşmiş Ştatlar, Avstraliya, Almaniya, Avropa Komissiyası, Böyük Britaniya, Kanada, Fransa, İtaliya və Yaponiya daxildir. Və eyni zamanda təkcə Kənan bəy deyil, digər iqtisadçılar da hesab edirlər ki, bundan sonra Çin valyutası vahid dəyişməyən məzənnə olacaq. Ona görə Çin yuanı ilə bu əməliyyatları aparmaq mümkün olacaq. Bu, onların fikirləridir. Çatdıracaqlarımız bunlardan ibarət idi. 14:00-da iş vaxtı komandası da studiyada görünəcək və ekspertlərin köməyi ilə bu və digər mövzuların müzakirəsini davam etdirəcəklər. Biz isə sabah yenidən studiyada olacaq. Özünüzə yaxşı baxın. Hələlik. Sağ olun, sağlıqla qalın.